Səhiyyə Nazirliyi tərəfindən aptek təşkilatları ilə bağlı yeni sənəd qəbul edilib. Sənəd dərman vasitələrinin buraxılması da daxil olmaqla yeni qaydaları müəyyən edir. Nazirliyin hüquq və daxili nəzarət sektorunun müdiri İlxan Əzizov bildirdi ki, sənəd dərman vasitələri haqqında qanuna əsasən Ümumdünya Səhiyyə Təşkilatının Beynəlxalq Əczaçılıq Federasiyasının tövsiyələri nəzərə alınaraq hazırlanıb. Sənədə əsasən dərman firmaları ilə əlbir olan həkimləri cəza gözləyir. Cəzalandırılanlar həm də reseptlərə qida əlavəsi sayılan bioloji aktiv maddələri yazan həkimlər olacaq. Resept yazılarkən beynəlxalq patentləşdirilməmiş adından istifadə etməlidirlər dərman vasitələrini yazarkən. Ticarət adlarından istifadə olunması qadağandır. Bioloji aktiv əlavələr xəstələrin müalicəsində istifadə olunmur. Dərman vasitəsi hesab edilmədiyinə görə müalicə məqsədi ilə yazılan reseptdə həmin bioloji aktiv əlavələrin adları qeyd olunmamalıdır. Yeni sənəd apteklərdə quraşdırılan avadanlıqlar, əczaçılar, eləcə də dərmanların saxlanılmasına dair tələbləri də müəyyən edir. Dərmanların satışı ilə əlaqədar apteklər qarşısında tələblər sərtləşdirilib. Dərman vasitələri saxladıqları yerdə digər dərman vasitəsinə aid olmayan malları saxlanılması qadağandır. Hansısa dərman reseptlə buraxılmalısa, onu reseptsiz buraxmaq olmaz. Hər bir əczaçı reseptsiz buraxılan dərmanlarla məlumatı olmalıdır, onları öyrənməlidir. Gələn xəstələrə də o barədə məlumat verməlidir. Artıq paytaxtın bir çox apteklərində bu tələblərdən xəbərdardılar. Çox dərmanları, belə deyək, biz reseptsiz vermirik. Yəni, əsasən, tutalım ki, gündəlik məsəl üçün deyirəm də, təzyiq dərmanı hər gün içən insandırsa, yəni buna artıq ehtiyac olmur da, onu ancaq reseptsiz verə bilərik. Amma yox, bəzi maddələr var ki, özünüz bilirsiniz də, yəni onları vermək olmaz reseptsiz, həkim təyinatı olmadan ümumiyyətlə vermək olmaz, onlara ümumiyyətlə vermirik. Bir reseptsiz hansı dərman istəyəndə o pasiyentə ondan bağlayan hansı bir məlumat verirsiniz? Əgər reseptsiz əgər istəyirsə, hə, biz soruşuruq, siz bunu birinci dəfə içirsiniz, yoxsa daimi olaraq içirsiniz, bunu soruşuruq əlbəttə ki. Yox deyəndə ki, daimi olaraq içir, artıq bunun haqqında məlumat vermir, çünki özünün məlumatı olur. Yox, əgər bilmirsə, o zaman biz məlumat veririk. Əgər apteklər resept tələb olunan dərmanları reseptsiz buraxarlarsa, İnzibati Xətalar Məcəlləsinə əsasən 250 manat cərimə oluna bilərlər. Eləcə də dərman vasitələrini dövlət tərəfindən müəyyən edilmiş qiymətdən baha satan, qeydiyyatsız, habelə keyfiyyətsiz preparatların satışı ilə məşğul olan şəxslər 7000 manata qədər cərimə olunmaqla yanaşı cinayət məsuliyyətinə cəlb oluna bilər.